Azərbaycanın ilk aşağı büdcəli aviaşirkəti olan Buta Airways Bakıdan Kiyevə ilk reisini həyata keçirdi. Müasir Embraer 190 təyyarəsi mərkəzdən 4 kilometr uzaqlıqda olan Juliana havalimanına iniş etdi. 106 kreslodan ibarət təyyarənin havalimanına inişi xüsusi qarşılanma mərasimi ilə keçirildi. Adətən aşağı büdcəli aviaşirkətlərdə yemək verilmir. Lakin Buta Airways aviareyslərində sendviçlər və sular pulsuz təklif olunur. Aviaşirkətdə qiymətlər 29 avrodan başlayır. İsti yeməyi aviabilet aldığınız zaman 7 avro 90 avro sent ödəməklə öncədən sifariş edə bilərsiniz. Həmçinin təyyarənin göyərtəsində müxtəlif içkilər və soyuq qəlyanaltılar da əldə etmək mümkündür. Buta Airways-in reislərində eyni adlı borc jurnalı pulsuz olaraq paylanılır. Bagajın əl yükünün daşınması, təyyarədə yer seçimi kimi əlavə xidmətlər isə ödəniş müqabilindədir. Aviaşirkət ilk mərhələdə Bakıdan Moskva, Antalya, Kazan, Kiyev, Tiflis və Tehrana uçuşlar yerinə yetirir. Oktyabr ayından isə Buta Airways-in marşrut şəbəkəsinə İstanbul və Sankt-Peterburq da əlavə olunacaq. Buta aviaşirkəti Kiyev aeroportuna həftədə 2 dəfə uçacaqdı. İkinci və həftənin 3-cü günləri. İkinci günləri günün birinci yarısında, üçüncü günlər günün ikinci yarısında. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin struktur bölməsi olan aviaşirkət 2016-cı ilin dekabrında yaranıb və Heydər Əliyev Beynəlxalq Hava Limanında yerləşir.